Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Aynur Dadaşovanın başına iş gəlib. Axşam az xəbər verir ki, ifaçı dünən gecə saatlarında avtomobil qəzası keçirib. Qəzadan sonra ifaçı sağlamdır. Maşını isə idarə etməyə yararsızdır. Hər şey bir an içində baş verdi. Hələ də şokdayam. Şükürlər olsun ki, sağ salamatam. Cana gələn mala gəlsin. Bacımın övladı da yanımda idi. Yazıq uşaq şoka düşdü. Bu maşından sağ çıxmışıqsa, şükür.